Bugün ölkənin ən çox dinlənən və sevilən 106.3 FM radiosunun fəaliyyətə başlamasından 19 il ötür. Milli dalğamız ilk dəfə 2004-cü il iyunun 30-unda yayıma başlayıb. Azad Azərbaycan radiosunun əsas məqsədi milli musiqinin təbliğatı və marifləndirici proqramların hazırlanmasıdır. Sevə-sevə dinlənən, hər zaman dinləyicilərini müsbət mənada təəccübləndirən Milli Radio, müxtəlif illərdə Bakı Bulvarı, Cocuq Mərcanlı kəndi, İçəri Şəhər metro stansiyası, Soyuq Əllər İsti Ürək yarmarkasından yayımlar reallaşdırıb. 106.3 FM tək radio fəaliyyəti ilə kifayətlənmir. Milli Radionun kollektivi bir neçə Novruz bayramına həsr olunan televiziya filminin müəllifidir. Məxfi səs musiqili yarışması, Milli Dalğa mükafatı da məhz 106.3 FM-in məhsuludur. 13 ildir buradayım. 106.3 FM radiosunun 19 yaş tamam olur. Onun bütün sadiq ve değerli dinleyicilerini ürəkdən təbrik edirəm. Milli musiqimizin en güzel numuneleri her gün 106.3 FM'de. Bizim radio rehberi Arzu Hanım Cəfərovanın çok maraqlı bir layihəsi var. Tam fərqli bir aranjmanda eşitdiyiniz mahnıları eşitmiş olacaksınız. Təkcə bu mövsüm deyil, gələn mövsümdə də qulağınız 106.3 FM'de olsun. Bəxtimdəki ulduzumsan, ay mərhəzi avazımsan, kasım radyomuzun ad günü mübarək. Bu radyo çok zövqlü radyodur, mənə doğmadı. İllərdir artıq insanlara zövqlü musiqini təqdim eləyir. 106.3 FM, bütün kollektiv Arzu xan başda olmaqla, Kazım ağası, burada digər insanlar var. Hər kəsə təşəkkür edirəm, uğurlar arzu edirəm. Sizi də təbrik edirəm, özümü də təbrik edirəm.